Abşeronda vətənin müdafiəsinə hazırlıq mövzusunda tədbir keçirildi. Tədbir iştirakçıları əvvəlcə ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edərək önünə gül dəstələri düzdülər, ruhuna hörmət və ehtiramlarını bildirdilər. Heydər Əliyev mərkəzində təşkil olunan tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi və torpaqlarımızın azadlığı uğrunda canlarını fəda etmiş şəhidlərimizin xatirəsinə ehtiramla yad edilməsi ilə başladı. Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədov çıxış edərək bu qəbuldan olan tədbirlərin gənclərin hərbi vətənpərvərlik tərbiyəsində mühüm əhəmiyyət daşıdığını bildirdi. Ölkəmizdə bütün sahələrdə olduğu kimi ordu quruculuğu sahəsində də böyük inkişafın əldə edildiyini vurğulayan rayon rəhbəri vətənpərvərlik hisslərinin aşılanmasının istiqamətində görülən işlərdən danışdı. Bu səbəbli tədbirlərin tez-tez keçirildiyini, orta məktəblərdə açıq hərbi dərslərin təşkil edildiyini vurğulayan İradə Gülməmmədova şəhid ailələrinə, Qarabağ əhalilərinə və veteranlara göstərilən diqqət və qayğıdan söz açdı. Abşeronda 192 şəhid ailəsinin olduğunu, onlardan 172-sinin mənzillə, digərlərinin isə torpaq sahələrinə təmin edildiyini vurğulayan icra hakimiyyəti başçısı Azərbaycan ordusunun aprel ayında cəbhədə qazandığı uğurlardan da geniş bəhs etdi. Diqqətə çatdırdı ki, bu döyüşlər ordumuzun gücünü, xalqa vətənpərvər hisslərinin yüksək olmasını bir daha nümayiş etdirdi. Hazırda düşmənlərində olan rayonlarımızın hər işğal günündə həmin rayondan olan və Abşeronda məskunlaşmış şəhid ailələrlə görüşlərin keçirildiyini, onların maddi yardımların edildiyini vurguladı. Daha sonra səfərbərbər və hərbi xidmətə çağırış üzrə Dövlət Xidməti Rəisinin müavini Novruzəli Orucov çıxış edərək, aprel döyüşlərində Azərbaycan ordusunun düşmənin ağır məğlubiyyətə uğratdığını söylədi. Ali Baş Komandan Prezident İlham Əliyevin rəhbərliyi ilə ordumuzun ən müasir silahlarla təmin olunması, şəxsi heyətin peşəkar hazırlığı ərazilərimizin bütövlüyünün tezliklə təmin olacağına əminlik yaradır, deyə Novruzəli Orucov bildirdi. Daha sonra tədbirin təşkilatçılığında göstərdiyi dəstəyə görə İradə Gülməmmədovaya səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti adından xatirə diplomu təqdim edildi. Tədbirdə digər çıxış edənlər də belə tədbirlərin mühüm əhəmiyyətə malik olduğunu bildirdilər. Tədbirdə şəhid ailələrinin, veteranların nümayəndələri, çağırışa qədərki hazırlıq rəhbəri, Abşeron rayonunda yerləşən N saylı hərbi hissədə nümunəvi xidmətə görə fərqlənən əsgər mükafatlandırıldılar. Sonda bədi hissədə vətənpərvərlik mahnıları mahir ifaçısı Şəmsdənə Zamanlı və Abşeron rayon məktəblərinin öz fəaliyyət kollektivinin ifaları dinlənildi. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.